Bugün Azərbaycanın milli qəhrəmanı Mübariz İbrahimovun doğum günü münasibətilə Müdafiə Nazirliyinin nümayəndə heyəti və bir qrup hərbi qulluqçu şəhidin məzarını ziyarət edib, üzərinə gül dəstələri düzüblər. Nazirlikdən verilən məlumata görə anım mərasimdə polkovnik leytenant Namiq Cavadov qəhrəmanlığı ilə başqalarına nümunə olan Mübariz İbrahimovun vətənpərvərlik və mübarizlik simvoluna çevrildiyini bildirib. Zabit milli qəhrəmanın şərəfli həyat yolundan, onun göstərdiyi şücaət və qəhrəmanlıqlardan danışıb. Tədbir çərçivəsində Müdafiə Nazirliyinin hərbi qulluqçuları Mübariz İbrahimovun ailəsinə baş çəkərək valideynlərlə də görüşüblər.